Müəllimlər üçün Excel təlim proqramımıza daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bu video çox maraqlıdır. Əslində bu video 2 hissədən ibarət olacaq. Biri burdadır, yəni cari vizuallaşdırma deyirik biz buna, mövcud səhifənin vizuallaşdırması. Biri də ki, müxtəlif səhifələrdən olan dataları bir yerə toplayandan sonra gələcək. O isə ümumi general visualization dediyimiz iş olacaq. Burda current visualizationda, yəni cari vizuallaşdırmada biz bu səhifənin içərisindəki vizuallaşdırmalara baxacağıq. Yəni ki, vizuallaşdırma ümumiyyətlə nədir, keçəncə bunu anladım. Burda hər şeyi rəqəmlər şəklində görürsüz. Təbii ki, siz valday incəsində bunu bu şəkildə icaz istə, proyektorla ekrana verəndə hamını yuxutudur və hamı yatır. Heç kimə burada rəqəmləri analiz etmək maraqlı deyil, çünki beyin işləmək istəmir, ümumiyyətlə yorgundur hər kəs. Ona görə də biz e, burada Belə deyək, biz analizləri proqrama apartdırıb və bunların nəticələrini ekranda təsvir kimi göstərmək istəyirik və buna biz data visualization, yəni dataların vizuallaşdırılması deyilir. Burada bir çox vizuallaşdırma metodları var, yəni qrafiklə təsvir verə bilərsiniz, artım azaldım bunu göstərə bilərsiniz, yəni çoxdur. İlk öncə sadə haldan gəlin baxaq görək, şagirdlərimizin hansının, belə deyək də, vəziyyəti ə gərgin idi. Yəni gərgin idi deyəndə hansı şagirdimizdə problem var? Bunu CSG1 üzərində göstərmək istəyirəm sizə. Ə, bu yuxarıdakı paneli açıp bağlamağı da yerə gəlmişkən göstərəm. Deməli, əgər mən Ctrl+F1i bassam, bu zaman panel açılır. Ctrl+F1i basssam panel bağlanır. Shift+Ctrl+F1i basssam bütün hər şey gedir. Yenə də Shift+Ctrl+F1i basanda birincisi qayıdır və Ctrl+F1i basanda da ikincisi də qayıtmış olur. Və indi mən burda nə edirəm? Burda fikir verirsiz sizə, deməli home menüsünün içərisində conditional formatting var. Conditional formattingin işi nədir? Buna şərti formatlama deyirlər. Şərti formatlama çox əla bir şeydir. Şərti formatlama sayəsində siz e, bura qalçıqlar əlavə edə bilərsiniz və çox əhəmiyyətli bir şey olur bu. Amma bu elə-belə işə düşmür. Bunun işə düşməsi üçün birinci harda işləyəcəyini göstərməlisiz. Mən bu ərazini seçirəm və conditional formattingə gəlirəm. Onda set icons var içəri tərəfdə. Set icons içərisində müxtəlif ikonlar var. Yəni məsəl üçün yuxarı, aşağı, düz və ya belə şeylər. E, məsəl üçün bu şəkildə bir işarələr seçirəm və bu işarələri seçəndən sonra burada fikir verirsinizsə, bəzilərinin qarşısında e, qalıçka işarəsi düşdü, bəzilərinin ida düşdü. E, özünüz bir də nə baxın bura, bəzilərinə də e, deməli e, kres işarəsi düşüb. İndi əsas məsələ budur ki, o nəyə əsasən qərar verir ki, hansına hansı işarəyəni qoymaq lazımdır. Bunu öyrənmək üçün yenə həmin ərazini seçirik. Yenə də conditional formatting-ə gəlirik. Conditional formatting-dən burada manage rules bölməsi var. Qaydaların idarə olunması. Manage rules-a daxil oluruq. Burada edit rule var. Qaydanın idarə olunması, e, redaktəsi deyir. Edit rule-da burada bizə deyir ki, nə zaman deyir mən onun qarşısına, məsəl üçün qırmızı qan atıram. Burada deyir ki, əgər qiymət data dose percent, yəni faiz, bizdə faizlə qiymət olduğu üçün əyin şeydir amma siz buradan açıp bunu dəyişə bilərsiniz. Məsəl üçün number deyə bilənirsiz. Bizdə indi 100 ballıq şkala olduğu üçün faizlənə qədər üst üstə sıxır. Amma düşməsə bunu eləyə bilərsiniz. Məsəl üçün deyir ki, nə zaman mən buna e, belə deyək, daha əladə işarəsini qoyum, yəni inkişaf davam eləyir. Məsəl üçün mən bura deyirəm ki, 80. Əgər şagirdin balı 80-i keçirsə, bu zaman deyən ki, əla. Bəs əyəcan təbirlini harda qoyaq? Əm, daha doğrusu, yəni düşən şagirdlər də, yəni inkişaftan qalan şagirdləri, bu inkişaftan qalan şagirdlər üçün də limitimiz olsun. 60, 60-dan aşağılarda inkişaftan qalmış sayılır. Deməli, 0-la bu qiymət arasında olandaysa, yəni 3-cü aralıqda isə artıq kres qoyulur. Bu zaman mən nə başa düşürəm? Mən bunu başa düşürəm ki, balı 60-a qədər olan şagirlərin qarşısına kres qoyulmalıdır, 60-80 arasında şagirlərin qarşısına nida işarəsi qoyulmalıdır və 80-dən yuxarı şagirlərin qarşısına isə qalçığa işarəsi, yəni quş işarəsi qoyulmalıdır. Okay deyirəm bura və ondan sonra burdan bir apply vururam. Apply-dan sonra da bir dənə də okay təşkil eləyirəm. Və indi fikir verək. Baxın, aşağı ballılara kres işarəsi qoydu, orta ballılarda nida var, yuxarı ballılarda isə təbii ki, bu şəkildə qalçqalar var. Və bunu siz digər xanalarda da tətbiq edə bilərsiniz. Mən sadəcə başqa şeyləri də göstərmək istəyirəm və onu da göstərəm. Məsələn, ikinci summativdə daha maraqlı bir şey eləmək istəyirəm. Gəlin təsvir eləyək ki, mən iki alanları görmək istəyirəm. Yəni bilmək istəyirəm ki, mənim sinifimdə neçədən iki alanım var və bunu saymaq ə, olar, təbii ki, burada sayıb çıxarıb. Mən sırf bilmək istəyirəm ki, onlar kimlərdir birbaşa. Bunun üçün də həmin o qiymətlər sətrini seçirik, conditional formattingə daxil oluruq. Burda birinci də highlight cell ə, rules və burdan daxil oluruq. Deməli equal to bərabər deyirik və bərabər olan yerdə isə sadəcə yazırıq 2. Yəni kimin balı 2-yə bərabərdirsə, bu zaman burada şərt seçirik. Deyirik ki, light red fill, yəni qırmızı rəngdən light red-də, yəni tam tint yox, açıq qırmızı rənglə doldurarsan deyirəm. OK dedim. Və salam, bu şəkildə iki alanları o dəqiqə görürəm burada. Yəni hansı şagirdlərdə 2 varsa, bunu da görürəm. Yəni bunu bura da tətbiq edə bilərsiz. Yeri gəlmişəm. Məsələn, yenə bura gələrsiniz, burdan daxil olarsınız, e, belə deyək Ə, equal to qiymət olaraq və bura 2 yazırsınız və burada da ə, yenə də ə, red text ya da ki light rate field edirsiniz və okay dediniz və burada da iki alanlarım mən görürəm. Bu da ikincisi. Ondan sonra nə edə bilərsiniz? Ondan sonra kendi formatting in çərçivəsində olan ümumi qaydalara bir istəyirsinizsə baxaq, ondan sonra bir işimiz daha var, onu da görüb bitirərik. Burada ilk öncə birinci hissədə bizə böyükdür mü, kiçikdirmi, arasındadırmı, bərabərdirmi, hər hansı bir tekst var mı içində belə şeylər deyir. Yəni ataçı duplikatlar varsa duplikatları göstərir. Məsələn, bundan istifadə edib şagird adlarında, ad soyad atada eyni olanları tapa da bilərsiz. Yəni bu imkan da bu sizə verir. Ondan sonra isə burada top batting rules var. Burada isə faizlərlə işləyir əsasən. Yəni ən aşağı neçə göstərən 10%, ortadan aşağı neçə göstərənlər və s. İndi bu ortadan aşağı neçə göstərənlər maraqlıdır. Gəlin bunu bir işlədək. Məsələn, keçək 3-ə gələk. Burdan hamısını seçək bütün balların. Conditional formatting-ə gələk və burdan deyək ki below average yəni ki ortadan aşağı bal göstərənlər və ortadan aşağı bal göstərənlərin xanalarını nə ilə dolduraq? Custom format deyək, yəni öz formatımızı seçək və burada fill deyək, doldurma işarəsini deyək. Məsəl üçün burdan da başqa bir rəng özümüz üçün götürək, məsəl üçün belə bir rəng götürək və deyək OK və ondan sonra gələk bura, OK deyək dirəyim burada ortalamanın aşağısında bal göstərənlərin hamısını işarələdi. Bunun üçün ortalama nədir? Baxın ortalamanı biz aşağıda tapmışdıq. 50.3 ortalamadır. O zaman ortalamanın altındakı min nəticəsi varsa, məsəl üçün kimi seçib 44-ü seçib, 26-nı seçib bunları seçməli idi. 38-i seçir və 44-ü seçib bunu dedik. Yəni ümumiyyətlə 50.3-dən aşağı olan hər kəs seçir ki, yəni bunlar ortalamadan aşağı nəticə göstərən şagirdlərimizdir. Conditional formatting ümiyyətlə çox sevecəksiniz çünki çox faydalı şeylər var bunun içərisində. Və en sonda mən sizə daha maraqlı bir şey göstərəm conditional formatting istifadə etməklə bağlı. Baxın illiklər çıxdı. Gəlin bu hissəni hamısını gizlədək. Bizə mane olmasın deyə. Burda bir də nə haid eləyək. Buranı gizlətdik. Illiklər çıxdı. İndi mən illiklər üzərində valide incəsində danışıram və məruzə eləyirəm və mən istəyirəm ki baldənlər bu şagirdlərin qiymətlərini daha əyani e şəkildə, yəni vurğuluya-vurğuluya göstərim bunu. Və buna görə də bu hissəni biraz genişləndirirəm. Bu hissəyə bərabər şöhrəsi qoyuram sadəcə. Bərabər şöhrəsindən sonra illik balıx xanasını sadəcə olaraq seçirəm və enter vururam. Təbii ki, illik balıx xanaları atılır bura belə. Ondan sonra mən bütün bu seçilmiş xanalarda yazının rəngini ağ eləyirəm. Yəni yazılar görünmür. Yazılar görünməyəndən sonra conditional formatting-ə gəlirəm. Burada color uh, scale var. Yəni rəng şkalası. Burada ikon qalasından istifadə edib bunların ə, ballarına görə rənglərini dəyişə bilərəm. Yəni yaxşı balıqanları, pis balıqanları rənglərlə göstərə bilərəm. Və mənim sevdiyim data barsdır. Data barda nə edirik? Data barda hər birinin qarşısında bu şəkildə balaca barqraflar çıxardırıq və bunlar cürbəcür olur. Yəni ki, məsəl fikir verirsinizmi, burada gradient formasında da ola bilər, normalda açıq formada da ola bilər və çox əla bir mənzərə yaradır. Məsəl üçün bunu sevdik bunu götürdük. Fikir verirsinizmi? Yəni burada e, məsələn 21 bal alanın qarşısında daha aşağıdır və ballar artdıqca artırır. Və ən çox sevdiyim şey odur ki, burada həm bunları belə eləyə bilərsiz, həm də məsəl üçün ikon bölməsindən də üstünə, yəni əlavə olaraq mənəc yerləşdirməliydi. İndi burada yalançı da çıxmaq ehtimalım var. Gəlin baxaq. Yox, çıxmadıq. Doğrudan da yerləşdirir. Yəni ki, həm onu eləyir, həm də bunu eləyir. Yəni həm ikonları qoyur, həm də ə, bu şəkildə bunu şeylərlə dəstəkləyir. Yəni ki, baxın bu şəkildə də, yəni həm barqrafları çəkir, belə deyək, həm o xətləri çəkir, həm də ki, bu şəkildə oxlarla da də dəstəkləyir. Burada ox seçəndə fikir verin ki, yəni görünən bir şeylər olsun. Məsələn, ulduz məsələləri var. Ulduzlardan seçə bilərsiniz. Yəni bu artıq sizin seçiminizə qalmış. Yəni necə istəyirsinizsə eləyin. Burada daha geniş interval da var. Yəni bunlar hamısı artıq sizin biləcəyiniz şeylərdir. Bəyəq mən hansını seçmişdim? Bəyəq məncə buydu oda galsın elə pis deyil. Və bu şəkildə indi görür nöldü? Biraz uzağa çəkilək e, cədvəldən. Baxın, siz əgər təqdimat eləyirsiz də, iclasda və sairə hardasa bir yerdə bunları da geriyə qaytarıb, deməli anhide. Bəli. Bu şəkildə təqdimat eləyəndə artıq danışanda e, şagirdin başını uzaqdan görməsə belə, valideyn burada baş qalasına baxır və kimin öndə, kimin arxada olduğunu çox rahatlıqla seçə bilər. Ə indi isə biz geldik ümumi sinifin nəticələrinin qrafikdə göstərilməsinə. Qrafiklər də çox maraqlıdır. Qrafiklər üçün mən ilk öncə bu hissəni seçmək istəyirəm, bu hissəni. Seçəndən sonra insertə gəlirəm. Insertə gələndən sonra insertdə burada line qraflar var. Bu line qraflardan birini götürürəm. Məsəl üçün bunu götürək. Belə bir şey kötürdük. Və bu line qraflarda datalar əks olunmadı. Əks olunmamasının səbəbini mən indi izah edəcəm. Çünki orada boşluqlar var və bu boşluqlar olduğu üçün də line qrafda biz dataı əks etdirə bilmədik. Ona görə də bunu təmizləyəcəyik. İndi orada boşluqlara görə dataları verməliyik bizə. Mən ona görə deyirəm ki, bundan sonra bir videomuz olacaq. Müxtəlif dataların eyni bir belə deyək də selət sel deməyə də səhifə çağırılması var. O dərslə bu, bu boşluqlar da olacaq artıq. Çünki burada məsəl üçün data niyə görünmür? Çünki arada boşluq var. Yəni birində qiymət var, birində yoxdur. Ona görə də datanı dəqiqlə bilmirik. Ama, amma obsi videoda biz bunların hamısını bir səhifəyə gətirəndən sonra nəyin ki onlara qrafik quracağıq, həm də orada daha maraqlı əlavə fəaliyyətlər də yerinə yetirə bilərik. Və indi gəlin biz davam edək. Məsəl üçün bir nəfərin il üzrə e, inşaf dinamikasını izləmək istəyirəm. Məsəl üçün birinci şagirdimizin, bu birinci şagirdimizin bütün sətirlərini seçdik. Ondan sonra insertə gəldik. Ondan sonra insertə gələndən sonra burdan bir dənə, məsəl üçün belə bir, eee, bu şəkildə bir qrafik seçdik. Bu qrafik seçiləndən sonra biraz yaxınlaşırıq bura ki, görək burada nə var ya yaxınlaşa bilərsiniz ya da bunu özünüz böyüdə bilərsiniz bu şəkildə. Burada şagirdin adı yazılıb və şagirdin qiymətləri burada bu şəkildə var. İndi sual verə bilərsiniz ki, niyə bu qrafik ziqzaq şəklindədir? Aydın məsələdir. Çünki burada aydın məsələdir ki, birində bal, birində qiymət olduğu üçün bu ziqzağı da görməliyik. Bu ziqzaqların qiymətlərini də üstünə verməliyik. Məsəl üçün bu şəkildə qiymətlərini də verək. Məsəl üçün burada gradient var. Məsələn burada verim bu şəkildə. Burada çox şey var ümumiyyətlə. Məsələn bunu da əlavə eləyək. bunu yox və o xadların da yox. Bu şəkildə. Yəni hər bir şagird üçün bu şəkildə tablolar hazırlayıb ilcada valideynləri sevindirə bilərsiniz. Yəni bir növ ki, sizin övladınızın nəticəsi belədir, yaxşıdımı və ya pisdimi. Yəni bu şəkildə bunu eləyə bilərsiniz. Yəni bir az böyüdük ə çıxara bilərsiz. Və indi təbii ki, növbəti videoda görəcəksiniz ki, bunları necə bir ekrana gətirərik, yəni bunlar hamısı bir ekranda olur. Ümumiyyətlə qrafiklərlə bağlı ən böyük problem ondan ibarətdir ki, qrafik E, belədir. Sətir üzrə bütün dataları oxuyur. Yəni başdan axıra qədər e, nə qədər data varsa hamısını oxuyur. Düzdür, yəni orada dataları seçib oxuturmağın metodu var, amma bu dəqiqə mən ondan istəmirəm ki, sizin beyninizi e, xarab edeyim. Sadəcə olaraq bilmək lazımdır ki, əgər bir məlumatı qrafikə çıxaracaqsınızsa, əvvəlcə o məlumat cədvəl formasında tam redaktə olunub hazır vəziyyətə gətirilməlidir. Məsəl üçün başqa bir misal, əgər mən bunların illiklərini qrafikə çıxartmasdısam bu şəkildə seçirəm bu illi olan yeri və ondan sonra gəlirəm yenə də insertə. Insertdən bir dənə yeni qrafik tipi seçirəm, məsəl üçün belə bir qrafik və burada görürsüzmü? Çox təmiz bütün nəticələr illi şəkildə ifadə olunur. Biraz da bunu böyüdək və beləcə qrafikimiz də gəlir çıxır. Və yenə də plus işarəsini vurub buradan, e, deməli, e, table lazım deyil. lazım deyil. Deməli mən bunu istəyirdim ə bu şəkildə əlavə eləyərək bunlarda görə bilərsiz. Əgər istəsəniz, şagirdlərin adları da olsun. Yəni məsəl üçün kim nə qədər bal toplayıb, bunu da etmək mümkündür. Bunu etmək üçün nəyin edirik? İndi onu göstərək. Bunu siləy silməyə də bilərdim, amma yer tutur deyə mən silmə əsətni verdim. İlkincə bu aradakiləri gizlədək. Tam çox seçdik. Burdan bura qədər seçməliydi əslində. Buradan qura qədər seçdik və bunların hamısını bir yerdə haid dedik, gizlətdik. Və elimizdə qaldı bircə şagirdlərin adı və soyadları, bir də onların illikləri və bunları bu şəkildə seçdik burada. Ondan sonra yenə gəldik deməli insert bölməsinə, insertdən də gəldik qrafiklər bölməsinə. Burdan sevimli qrafiklərimizdən birini, məsəl üçün ə, seçək. Zazun Hansın seçək dicə deyək. Burada bir sıxıntı yaranır. dicə. Aha. Seçmə əmiliyatında problem yaranmışdı. Belə bu şəkildə seçirik və seçmə bitəndən sonra da bu şəkildə vizuallaşdamızı aparırıq. Və burada çox forma var. Yenə deyirəm, aşağıda açsanız belə interesting, qəribə formalarda görə bilərsiniz. Yəni artıq bunlardan hansı sizə uyğundursa bunu seçib nümayiş etdirə bilərsiniz. Və yenə də burada plus işarəsinə vurub data label-da nə qədər bal yığıdıqlarını da əlavə eləyə bilərsiniz. Və bundan sonra da bunu təbii ki, böyüdə bilərsiniz və ya və ya, eee, bildiyim qədərilə buna da çərçivə vermək olur. Bir dəqiqə baxım. E, deməli, burada buna çərçivə vermək olurmu? Yox, o aşağı hissələri rəngləyəcək düzgün olmayacaq. O işlər bizə lazım deyil. Və bunu ə, title adı bölməsinə yazırıq ki, məsələn bu bulan illiklərdi. Yazaq ki illik, illik, geym, math lər. Və bu şəkildə illik qiymətləri də yazdıq. Və bunu böyüttük, belə böyüdək, belə gözəl olsun deyə formasını dəyişə bilərsiz. Bu şəkildə böyüdürsüz və istədiyiniz kimi apa istəyirsiz aparırsız. Və bir də nə daha maraqlı bir şey var, bunu da göstərmək istəyirəm. Bunu bu şəkildə hazırlayandan sonra bunu birbaşa götürüb PowerPoint-in içərisinə də yerləşdirmək mümkün olmalıdı. Yəni mən elə bilirəm. Boşluqdu, elə PowerPoint-i də açaq, burada PowerPoint-in içərisindən deməli layout-u seçək və layout-u blank deyək. Ondan sonra bu datanı burdan Ctrl C eləyək və gələk PowerPoint-in içərinə bunu bura Ctrl V eləyək. Və buyurun. Yəni ki, həmin data bura gəldi və burada PowerPoint-in imkanlarının hamısını ona tətbiq edə bilərsiz. Yəni ki, Excel-də yığdığınız bir nəticəni PowerPoint-də bu şəkildə 2x2 deyib inteqrasiya edə bilərsiniz. İndi burada bir problem var. Məsələn, stili dəyişdiğiniz zaman, məsələn, bu şəkildə stil dəyişdik və color-ı da dəyişirdik, məsəl üçün belə rənglər qoyduq. İndi PowerPoint-ə gəlib baxıram, görürəm ki, PowerPoint-də köhnəsi qalıb. Bu da nə ilə bağlıdır? Əslində PowerPoint o datanı oradan anlıq olaraq görmür. Yəni bunu qeyd eləyim. Yəni Excel-də dəyişiklik etdinizsə, gəlib PowerPoint-də də gəlib bu dəyişikliyi təsdiqləyəsiz. Nə demək istəyirəm? Məsəl üçün yeni dəyişikliklər oldu, yeni bir forma aldı və o formanı təzədən gəlirsiniz, seçirsiniz. Belə Ctrl C edirsiniz, PowerPoint-də qaytdirsiniz. Məsələn, təqdimata aparırsınız yapıştırdınız bura və indi artıq bundan sonra bu sizin istədiyiniz kimi oldu. Yəni daha böyük və daha gözəl artıq bu sizə qalmış bu artıq PowerPoint. -dir. Yenə deyirəm burada artıq bu əksəri görmür. Yəni istəsəniz belə Exceli bura tətbiq edə bilmirsiniz. Çünki bir növ Excel bu diaqramı hazırlayır və ötürür PowerPoint-də. Yəni PowerPoint-də sizin e, görəcəyiniz işlərdir. E, təbii ki, PowerPoint başqa bir mövzudur. Bizim təlimimiz Excel olduğu üçün biz sadəcə girişləri və çıxışları göstərə bilərik ki, yəni burdan datanı bura, burdan da bura ötürmək mümkündür. Belə və bu bizim data vizualizasiyayla bağlı olan işlərimiz idi. Insight bölməsində bunlardan istifadə etdik. Bir cəh şey daha qaldı. İstəyirsiniz onu da göstərək və onunla da videomuzu yekunlaşdıraq. Əslində bu bölmə çox maraqlıdır və göstərə-göstərə bitirmək olmaz. Məlumat həqiqətən çoxdur. Açdıq bütün cədvəlimizi. İndi mən burda nə etmək istəyirəm? Şagirdlərin hər birinin İnkişaf varmıq klass nağmaq istəyirəm. Yəni ki, təkcə balları yox, həm də bunlar nə fəaliyyətlə məşğul olublar, bunu da görmək istəyirəm və ya göstərmək istəyirəm valideynlərə. Ona görə də burdan e, bütün bu sətirləri seçək, ilk öncə. Bunların hamısını cüzə olaraq böydək, onlar böyüsünlər. Bu barqrafların arxasındakı hissəni biraz genişləndirəcək və bura, bura line ya da column əlavə eləyə bilərsiniz. Bu line və column-nə əsasında işləyəcək. Baxın burdakı datalar əsasında işləyəcək. Buradaki data esasında burada bir line ilave edirsiniz hisseni seçip ve Hansı kanıya verirsiniz bunu bunu da gösterirsiniz. Hə, bu arada bunu bir de tanziden sıfırdan izah evet. edeyim bu böyle ihtimalçı problemdi. Bakın burada koyduk bunu. Onunsa line kolonunu və ya hər hansı birini seçəcəyik. Məsələn mən line seçəcəm. Line deyir ki, mən hardan data toplayım. Yəni ki, mənim e, data alacağı mərazini mənə göstər. Mən də data alacağı ərazi kimi burdan bura gedir olan poligonu seçdim. Başa düşdüm dedi. Bəs yaxşı mən hara verəcəm bu datanı? Bu datanı da verəcəyi yeri əslində özü görür. Burada bu şəkildə Görür və OK deyirik. Əgər görməsəydi bura gəlib bu xənanı seçirdik və onu göstərirdiq ona. OK dedik. İndi burada nə baş verdi? Bir ürək döyüntlərinə bənzər bir şey əmələ gəldi burada. Bu əslində xırda bir şey olsa da çox önəmli bir şeydir. Yəni ki, bu ıı, qrafiklərdəki məlumatları gizlədəndən sonra belə, burada da burada da var bunlar. Məsəl üçün ıı, qiymətləri göstərmək, markları göstərmək, first pointləri göstərmək bular hamısını seçib bunu daha qaraqlı bir hala sala bilərsiz. Ya yəni, nəyi demək istəyirəm? Məsələn, siz əgər bütün bu dataların hamısını gizlətsəniz belə, ya yəni bunları haid eləsəniz belə bir cəhdi bir sıxıntı oldu. Bunəyə getdi. Bir cədiqə. Mənə qəb bunları gizlədirdim. Deməli, buna haid dedik. Hə, haid deyəndə orası da itir. Tamam, o zaman sıxıntı deyil. Galsın bu. Və bu şəkildə siz e, bu dataları göstərdiyiniz zaman bunu çəkə aşağı istəyirəm. Bunun hamıya aid olunurmu? Bəli, hamıya aid olundu. Biraz da aşağı çəkək bütün sinifə bunu aid eləyək və bu şəkildə hər bir şagirdin aldığı qiymətləri bir növ belə ürək döyüntüləri şəklində Görə bilirsiz ki, yəni kim burda hansı balı və hansı qiyməti alıb. Əslində bunun belə ürək döyüntüsü şəklində olması ilk baxdan çaşdırıcı görünə bilər, amma əslində heç də çaşdırıcı deyil və tam tərsində çox da gözəldir. Niyə? Çünki baxın bu aşağı həddlər qiymətləri göstərir, yuxarı həddlər isə balları göstərir. Yəni baxan adam yuxarıları izləyəndə balları izləmiş olur, aşağıları izləyəndə də qiymətləri izləmiş olur. Və bu şəkildə də data vizuallaşdırmızı biz E, belə deyək də əks etdirib göstərilmiş oluruq. Və bütün bu işlərin sonunda cədvəllərimizin forması bir xeyli qarışır. Ona görə də mən sizə başdan deyirəm ki, cədvəlin təyinatına e, əvvəldən qərar verin. Yəni bu cədvəl nə üçündür? Jurnala köçürmək üçünsə, orada rənglər, qrafiklər falan filan olmasa da olar. Yox, əgər bu, müvafiqilərə təqdimat hazırlamaq üçünsə, təbii ki, onlara yer verməyimiz məsləhətdir. Və mən düşünürəm ki, data vizuallaşdırma bu qədər. Yəni başqa burada sizə data vizuallaşdırmada göstərmək istədiyim bir şey yoxdu. Əsas yenə deyirik, conditional formatting idi, Home-un içində və bir də ki, Insert-in içərisindəki qrafiklər idi. Yəni bunlardan istifadə edib ə, datalarınızı çox gözəl vizuallaşdıra bilərsiniz. Əlavə nə isə olsa, əlavə videomuz var, onu içərisinə yerləşdirəcəm. Təbii ki, orada da bir çox şey var, çünki öncəki videolardan da qalan bəzi xırda detallar var. Onları da ora yığmışam. Ə biləliklə bu videoda burada biter. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.